mən dövlətə qarşı terora çağıran şəxslərin adlarını açıq deyirəm. Orduxan Temirxan, Tural Sadiqli, Qurban Məmmədli, Vidadə İskəndərli, Emin Milli. Hələlik məhz o beşliyin Azərbaycanda əlaqə saxladığı şəxslərin arasından kimlərinsə barmağı mütləq Gəncəyə gedib çıxa bilər. Hamı şikayət edərsə, milçəklərin vızıltısını kəsmək olar. Sosial şəbəkələrdə Azərbaycanın ərazi bütövlüyünü virtual terrorçulardan qorumağın ən effektiv yolu bu və ya digər səhifədən şikayət etməkdir. Bununla paralel olaraq, dövlət qurumları da xəbər vermək mədəniyyətinə malik olmalıdır. Bütün problemlərin kökündə həm də onların sirli bir qara dinməzliyi durur. Hakimiyyət xalqla danışmalıdır, xalqa danışmalıdır. Elmar Vəliyevə atəş açılanda yerli cəmatın sevincini gizlətməyən çox məhdud bir hissəsi var idi. Hətta belə düşünürdülər ki, Yunis onların qisasını alıb. Bu saat Azərbaycanın düşmənləri hər şeyi ona görə edirlər ki, Azərbaycan vətəndaşının əli dövlətdən soyusun. Yəni, pambığa getməyə qorxsun ki, zəhərlənər. Metroya minməyə qorxsun ki, işıqlar sönər, tüneldə qalar. Parkda gəzməkdən çəkinsin ki, kimsə başın üzərində qılınc hərləyib bir anda qətl törədər. Terrorçu fəlsəfəsi qorxu və xof yaratmaq, qanuna inamsızlıq aşılamaqdan ibarət. Mütləq bir mətləbə də toxunmalıyam. Sosial şəbəkələrdə küllənən bəziləri öz layiqli cəzasını alan terrorçulara acıyır. Öz aləmində ağıllı-ağıllı, əslində düşü-düşü şərhlər yazır, qızışdırır. Hansısa özü kimi para beynindən layiq alır, bəyənilir. Amma vəziyyətə nə qədər ciddi olduğunun fərqinə varmadan. Özü də belə ssenarilər bir qayda olaraq sabit, dinç müsəlman ölkələrində tamaşalaşdırılır. İndi isə xahiş edirəm. Hər birinizdən şəxsən xahiş edirəm. Doğmalarınızı, yaxınlarınızı, bağlarınızı qucaqlayın. Onları sadəcə qoxluyun, içinizi çəkin, görün nə qədər xoşbaxtsınız.
Və bu xoşbaxtlığın qədrini bilin.